bizim yani dolanışığımız dövlət tərəfindən bizə 70 sot pay torpağı verilib ki, əkin dolanın. Bugün karantin rejimidir, heç bir yerdə də işləyə bilmirik. Bizim ümidimiz bir dənə budur ki, yonca sahəmiz var. Oradan əkək, tökək, qışımızı beləsi fırlayaq, ilimizi belə fırlayaq, dolanaq. 3 uşaq atasıyam. 87-70'e də dünən təkrarən zəng etmişəm. 87-70 oranın işçisi nə işinə baxır o, hansı vəzifə səlahiyyətinə malikdir bilmirəm. Mənə cavab verir ki, deyir, əgər biz bu kanalı qazsoq, qarşı tərəfdəkilər susuz qalacaq. Sabirabad rayonu Şəhriyar kənd sakini Fərzəliyev Namiq son zamanlar əksər təsərrüfatçılar kimi su qıtlığından şikayətçidir. Ancaq bu dəfə qıtlığı yaradan təbii səbəblər yox, su və melorasiya idarəsidir. 15 ailənin pay torpağının olduğu ərazidə kanalı yenidən qazmaq istəməyən idarə haqqında şikayətçinin ətraflı müraciətini təqdim edirik. Baxın, cənab prezident, vəziyyət bu cürdür. Kanalı qazıblar, indi ardını da çəkib göstərəcək, kanalı qazıblar, yarıda saxlayıblar. Dövlətin vəsaitin sizin əmrünüzlə ayrılmış pulları bunlar beləsi dağıdırlar. İşi güya tamamlayıblar, məruzəni belə verirlər, amma hal-hazırda mövcud vəziyyət budur. 3 uşaq atasıyam, mən Sabirabad rayon Şəhriyar kənd sakini Fərzəliyev Namiq Güloğlan oğluyam, sizlə danışam. Baxın vəziyyətə, bax, bu üzü də götür. Neçə vaxtı tələb edirik ki, yalvarırıq, gedmişəm yerli su idarəsinə. Şafiq də adı familiyasını bilmirəm. Adildir, mavinidir, köməkçisidir bilmirəm. Gedmişəm, yalvarmışam, yaxarmışam, vəziyyəti onlara çatdırmışam ki, bu kanal qazılmalıdır. Biz su istəyirik. Ən azından demişik ki, heç olmasa yerimizin üstünə su çıxsın ki, biz motorumuzu qoyaq. Bax, bu bizi götür. Bax, bu yazıq da mənim kimi kasıb ailədir. Qoyub motorla yerinə su vurur. Hansı ki, baş kanalda kəndin mərkəzindən keçən Sabir kanalı deyilən kanalda su kifayət qədərdir. Mən ölçməmişəm, təqribi hesabla deyirəm ki, bunun lap uzağı olsun 1000 metr məsafəsi. 1000 metr deyir, lap artığı ilə deyirəm 1000 metr məsafə məruzə də olunub ki, bu vəziyyət bu yerdədir. Bizə dəfələrlə vəd verilib ki, gəlib qazacaq, bərpa olunacaq, qısa müddətdə həllini tapacaq. Təəssüflər olsun ki, həllini tapmadı. Dünən axırıncı 16.52-yə zəng etmişdi Kənd Təsərrüfat Nazirliyinə. Oradan bizə nömrə verdilər ki, bu məsələyə 87-70 nömrəsini bizə təqdim ediblər ki, sizi Melorasiya İdarəsi bu işlə məşğuldur. Və zəng etmişəm. 3 dəfə mən onlara, ən azı 3 dəfə zəng eləyib, müraciət eləyib, bu şəkildə onlara çatdırmışam ki, vəziyyət bu yerdədir. Biz möhtacıq bu sua, bizim yəni dolanışığımız dövlət tərəfindən bizə 70 sot pay torpağı verilib ki, əkin dolanın. Bugün karantin rejimidir, heç bir yerdə də işləyə bilmirik. Bizim ümidimiz bir dənə budur ki, yonca sahəmiz var, oradan əkək, tökək, qışımızı beləsi fırlayaq, ilimizi belə fırlayaq, dolanaq. 3 uşaq atasıyam. 87-70'e də dünən təkrarən zəng etmişəm. 87-70 oranın işçisi nə işinə baxır o, hansı vəzifə səlahiyyətinə malikdir bilmirəm. Mənə cavab verir ki, deyir, əgər biz bu kanalı qazsoq, qarşı tərəfdəkilər susuz qalacaq. Mən də sual edirəm ki, bəs necə olur? Axı cənab prezident dəfələrlə biz çıxışlarını izləyirik. Dəfələrlə görmüşəm tapşırır ki, vətəndaşda, əhalidə fərq qoymun. Hamı eyni yaşamalıdır. Azın da görməlidir, çoxun da görməlidir. Azdırsa, az payımıza düşsün. Çoxdursa, amma bərabər düşsün. Amma bu günləri mənə deyirlər ki, bu kanalı biz qazsoq, qarşı tərəf susuz qalacaq. Mən başa düşə bilmirəm, mən Azərbaycan vətəndaşı sayılmıram. Və mənim kimi bu kartanın üstündə 10-15 təsərrüfat var. Ailə var ki, buradan gözün tikib bura, buradan ruzi gözləyir. Cənab prezident, indi gördüyümüz bu vəziyyət həmin dediyimiz kanalın bu qazılan hissəsidir. Bu da qazılmayan hissəsidir. Buradan beləsi təqribən 1000 metr deyək. Lap deyək 1500 metrə. İndi mən ölçməmişəm, özlərinin xəritəsi var, bilirlər.
Bax, vəziyyət budur. Mənə maraqlıdır ki, nə səbəbə bu cür qazılıb, gətirilib, çıxardılıb bura, burdan belə qazmırlar. Amma 87-70-in dediyinə görə, deyir ki, biz oranı qazsoq, davamlı qazsoq, axıra kimi qazsoq, qarşı tərəf susuz qalacaq. Mən başa düşə bilmirəm. İllərdir, qazılırdı, az da olsa su gedib çıxırdı, problem yaranmırdı. Amma bugün problemə çevirirlər bu. Deməli, belə çıxır ki, cənab prezident, sizin son çıxışlarınızı da izləmişəm. Suyun bərpa olunması barədə də siz dönə-dönə tapşırıqlar və göstərişlər, məsləhətli yollar göstərmisiniz bunları. Bu da belə çıxır ki, mən elə başa düşürəm ki, bunlar sizin siyasəti üzünü əksinə gedirlər. Bunların fikri yəqin ki, biz kasıb təbəqəni qaldırsın dövlətə, tələbə qarşı ki, bizə baxmırsın.